Bir mərsiyesi var, məşhur mərsiyedir. Herkes ki Hüseyin tək olmaz aşık, zövqü ələmi səfanı bilməz, nuş eyləməyən meyyi bəlanı, keyfiyyət kərbəlanı bilməz. Mərhəməti və məğfirəti geniş olan Allahın adı ilə siz əzizləri salamlayıram. Qafqaz Müsəlmanları İdarəsi nəzdində yerləşən Kanal 114 vasitəsi ilə yenidən siz əzizlərlə Dərgah Ədəbi Məclisində görüşürük. Hər dəfə olduğu kimi zəngin Azərbaycan ədəbiyyatı irsindən, tarixindən söz açacaq inşallah. Həzrəti Seyyid Əzim Şirvani, ustad, ədib, şair, gözəl bir şəxsiyyətdən söz açmaq niyyətimiz var. Seyyid Əzim ağa böyük Azərbaycan ədəbiyyatında iz qoymuş dühalardan, öz dəstiyi xətti olan ədiblərdən, şairlərdəndir. Təbii ki, onlar belə şəxsiyyətlər olublar ki, bir verilişə, bir söhbətə sığan ömür yaşamayıblar. İllər, əsrlər keçəcək, yenə də onlardan danışılacaq inşallah. Bugünkü qonağımı sizə təqdim etmək istəyirəm. Seyyid Əzim ağadan bir ayrı prizmədən, bir ayrı pəncərədən, bir ayrı baxışdan o böyük zata bugün baxacaq, danışacaq inşallah. Qonağım, əziz Ustad, Qazi, Sultan Əlizadədir, onu salamlayırıq inşallah. Mən də sizi salamlayıram, Allah hamınız vəhsələsin, Allah sizdən razı olsun ki, belə gözəl mənəvi, yəni ki, adət, ənə, elm, qaydalar, yaşamaq, yaşatmaq mövzusunda ürəfaların, öləmaların, şüəraların, övliyaların haqqında belə gözəl dərgah məclisi təşkil edəmişsiniz. Mən sizə minnətdarlığımı bildirirəm. Allah razı olsun, siz də hər dəfə bizim dəvətlərimizi qəbul etdiyinizə görə sizə təşəkkür edirik. Allahdan sizə səhhət bədənlik, can sağlığı arzu edirik. Seyyid Əzimin öz şirin dili var. Bəli. Seyyid Əzimin öz bədii estetikası var. Bəli, bəli. Seyyid Əzimin öz qələminin rəngi var. Ey nuri səmavatı zəmin, gərçini hansan, əmma nəzəri arifi danada yansan. Batın gözünün yox səni görməkdə qüsuri, zahir gözü görməz səni, əlbəttə nihansan. Xülasə, mən üzr istəyirəm sizin qarşınızda o beytləri. Yaxşı eləyirsən. Seyyid Əzim ağanın öz qələminin rəngi, öz baxışı, öz şirin dili və klasik Azərbaycan ənənələrini yaşadan və ona ayrı bir çalar qatan, ayrı bir rəng qatan, ayrı bir xanlıqlar dövründə, Azərbaycanın o parçalanan dövründə Çar Rusiyası bir tərəfdən, xanlıqların parçalanması bir tərəfdən, dövrün, zamanın, əlifbanın, pulun, hətta pulların dəyişdiyi, insanların sosial həyatının qarma qarışıqlıq olan bir dövründə belə bir nəhəng şəxsiyyətin Azərbaycan şəhərindən, Şamaxıdan, Azərbaycan ölkəsindən tülu eləməsi, doğması həqiqətən də zəngin Azərbaycan ədəbiyyatının nə böyüklüyündə qüdrətə sahib olmaqlığından xəbər verir. Seyyid Əzim ağanı necə xarakteristika edə bilərik? Mən demək istəyirdim ki, Seyyid Əzim Şirvani hər tərəfli bir insandır. Həqiqətən də çox tərəfləri var Seyyid Əzim Şirvani. Hamısı da müsbətdir. Adam qalır haradan başlasın ki, bəyək, sən gözəl qeyd elədin, qoy elə buradan başlayıq. Çox yerində düdün o şeiri sən, qəzəli, Allaha ithafını, qəzəlini. Deməli, Qur'an-ı Kerimdə 114-dən sura var. O surələrin içərisində biri Allahın sənədi hesab olunur, pasportu surə. O da İxlas surəsidir. Bismillahirrahmanirrahim, qul huvallaha əhəd, Allahus-samad, ləm yəlid və ləm yulad, və ləm yəkulləhu kufuvan əhəd.
Burada başka heç nədən söhbət, fəqat Allahdan söhbət gedir. Allahın sənədi bu hesab olur, bu surə hesab olur. Ədəbiyyat aləmində də şairlərin o sənədi təsdiqləyiblər. O Seyid Əzim Şirvanidən yerində qeyd elədim. O ki, ey nur səməvat zəmin gərçi nihansan, onun bu qəzəli Allahın sənədidir. Deməli, orada bütün Allaha aid olan tohid sifətləri xırdalanır ki, deyir ki, ey nur səməvat zəmin gərçi nihansan, əmma nəzər və arif danadə əyan, ey yeri göyü işıqlandıran, amma sən görsənmirsə Allaha gözləyir, amma nəzər və arif danadə əyansa, arif və bilikli adamların nəzərində görürlər səni, ağıllarını gözü ilə. Batın gözünün yox səni görməkdə husuri. Batın gözü, daxil gözü, insanın iki dənə zahir gözü var, bir də ürəyinin gözü var. Onu demək istəyir ki, batın gözü. Ki, onun üçün husur yoxdur səni görür, zahir gözü görməz səni. Əlbəttə nihansan. Həm də o batın gözün insana bəxş olunub, heyvanatda bu yoxdur. Biz görürük ki, insanda ki, ürəkdə olan göz ayırd eləməkdən ötürüdür. İnsan ki, eşitdiyi alır sözü, fikirləşir. Ürəyə verir, ya vermir. Yəni, həll eləyir bu beynində. Ürəyə verirsə, ürəyin də daxili bir gözü vardır. Ona deyirlər, bax, o insanda var, heyvanda yoxdur. Misal üçün, deməli, biz görürük də, məsələn, bu rayon yollarında sürücülər maşınla gedəndə, görsən, bəzi heyvanlar görsən ki, öküzdür, inəkdür, filandır. Görsən, düz gəlir, diyanır maşın, Qarşısında. Qarşısında diyanır. Sürücü məcbur o ki, saxlasın ki, bu heyvanı qovsun, neynəsin. Məsələn, amma insanda batın gözü vardır, ağıl vardır daxilində. O baxır, düşünür ki, seki var piyadə üçün. O heyvan onu bilmir. Ayrıq eləyən göz insandadır, ona görədir ki, batın gözünün yoxsa. Onun üçün husur yoxdur, səni görür. Zahir gözü, zahirdə görməz səni, əlbəttə nihansan, gözəl. O, həqiqətən də burada böyük hikmət var. Zatın eləyib cümləyi əşyadə təcəlla. Hara baxsan Allahdır. Hələ qoy Allahdan yaxşıqası dedin sən onu görə. Hayına baxsın, sən Allah'a, çünki Qur'an-ı Kerimdə Allah-u Teala buyurur ki, اَفَلَا يَنْزُرُونَ اِلَى الْاِبْلِ كَيْفَ خُلِقَتْ وَاِلَى السَّمَاءِ كَيْفَ رُفِعَتْ وَاِلَى الْجِبَالِ كَيْفَ نُصِبَتْ وَاِلَى الْعَرْزِ كَيْفَ سُطِحَتْ Aya baxırsa Allah-u Teala dəvəni necə yaradıbdır, nəzər eləyirsə dəvəni necə yaradıbdır, səmanı necə ucaldıb ki, dirəyi yoxdur, sütunu yoxdur, dağları necə yerə mismarlayıb dağlar ki, yerə mismar sayılırlar, necə mismarlayıb, yeri necə döşüyüb ki, ayağımızın altından qaçmır. Yəni, bunlara baxa-baxa Allah haqqında fikir. Onu deyir, zatın eləyib cümləyi əşyadə təcəlla, Musa gözünə turi həqiqətdə yansan. Musa da səhə getdi, danışdı səhənə, sual da verdi, cavab da aldı, özündən də getdi. Bir Adəm-i İsa'da deyil nəxfə yoruldun. Ağləm hamı qalıbdır. Sən ol qalıb, əhsən, əhsən. Sən qaimi bizzat, sən aləm, hamı bil qeyr. Xəllaq-ı səmavat-ı zəmin, kövnü məkə, gözü salıbı oraya. Gəh bad-ı səbat-ı verirsən, gülşənə rövnə, gəh soldurursan gülləri, sən bad-ı xəzəm. Noruz bayramını deyib. Bəli, kəsirlərin değişməsini. Yəni, Seyid Əzim demək istəyir ki, bunlar öz başına gəlmir. Rafəsiz gəlir, biri gəlir, biri gedir, payız olur, yay olur, sonra qış gəlir. Bunun nazimi var, nizamiyyəm var, idarə eləyən var, bizi yaradan var, kainatı yaradan Allahı təqdim edir də. Çox gözəl deyir onu və yaxşı da o qəzəli sən dedin, mənə üçün də ləzzət elədi ki, o Seyid Əzimin sənətdir Allahın birliyi üçün onun yazdığı qəzəl, çox da məruf, məşhur, lazımlı Seyid. Əzimin veya da biz qeyd elədik, Seyid özü onun möhründə möhürü ələvi olub. Yəni ki, möhürü hara vurardı, çünki Həzrət Əlinin nəslindən olub. Seyid olub. Bəli, Əli Əleyhisselamın nəslindən ona ələvi deyirlər. İndi bəzi ələvi təriqətlər də var, onlar Seyid deyirlər. Amma onu çox istədiklərinə qədər ələvi qoyublar. Amma əslən ələvi, Həzrət Əlidən dünyaya, nəslindən olanadır. Seyid Əzim öz şeirlərində də oğluna, nəsiyyətlərində də, misal, bir nəsiyyətində deyir ki, Cəfər, ey Sibdi Heydəri Kərrar. Deyir, Cəfər, ey Heydəri Kərrar, Həzrət Əliyinin nəvəsi. Sibdi Heydəri Kərrar. İşlədir bu sözü, işlədir. Yəni ki, çox Seyid Əzim Şirvani imam nəslindəndir. Demək ki, Seyyiddir, imam nəslindəndir. Əqidəni həmişə mühafizə edib, qoruyubdur. Qoymayıb ki, əqidəyə.
Həm də 25 il mükəmməl savadı bəli, olan bəli, bizim şairlərimiz Seyid Nazım ağa müştəhid dərəcəsində bəli, necə? Oxuyub, bəli. Yəni akademik bir səviyyəyə bəli, bəli, sahib olan bir şəxsiyyət olur. Məsələn Seyid Nazım beyazsızdır düz, elə doğru dilində şeirləri var. Hər yazdığı şeirlər, hər şairin yazdığı şeir dama salat çəkməyə, yəni ki, yaramaz. Görək, uyğun gəlir. Seyid Nazım dünyada bir nacahi cəlal eyləmək olmaz. Öyüd nəsiyyət. Hər insan dünyasını dəyişəndə cənazəni yerdə dadam doxuyur da, nəsiyyətdir də. Dünyada bir nacahi cəlal eyləmək olmaz. Qəmxana olan mülkü də hal eyləmək olmaz. Nadan ilə əyləşmə, gedib ağilə axtar. Ged ağılla da mı? Bu cəhl ilə kəsb-i kəmal eyləmək. Nadanlar nə kəsb eləyəcəksən? Cəhalətdir də. Sal yada bəqa mülkünü cəm eylə tədarik. Bu dünyanı yadına sal, tədarik öyrən. Əlibaş qalmayın. Seyyad-ı əcəl gəlsə məcal eləmək. Əcəl olçusu gəlsə, əcrağı gəldi, gedməlisən. Qul yetəfəffakum mələkəl məud, əlləzi vukkilə bikum sümməyləyin atırca. Allah da oranı həmin ayə deyir yəni ki. Zaman ki, əcəl gəldi, əcəl olçusu, yəni ki, əcrağı gəldi, canvamı da məcal eləmək. Heç söyləmə dünyada ki, cənnət də mənimdir. Həqdən bu təmənnanı sual edir. Demək ilə mən behişdə, yəni bilmək olmuş kim hara geçir, orada bilincək. Heç söyləmə dünyada ki, cənnət də mənim. Bidar olursan qəbirdə qəflət yuxusunla. Ayılırsan, cənazəni qoyurlar qəbirə, dəfn elədilər, gedirlər. Deyə, o yana ayıldın, ondan sonra dünyanı xəyal edir. Daha bu yana qeyddi yoxdur, xəyal edir. Seyyid hərəmi həşridə xaliq əməl istər, məhşərdə durub, cəng üzidar edir. İnsanlıqdır. Mən Seyid Əzim Şirvanı elə bir şair olub ki, onun şeirləri, mənzumələri, qəzəlləri, qəsidələri, hətta onun mənzumələri də, satirik şeirləri də onun zərbül məsələ çevirilib. Artıq görəsə onun məzmununu danışırlar. Məsələn, şeiri hifz eləyə bilməyə adam məcbur olur ki, onun məzmununu danışıb, maraqlı bir şey çıxır. Məsələn, Seyid Əzimdə zarafat haqqında belə şeylər var. Şeylərin birində yazır ki, artıq bunlar zərbi məsələ çevirilib. Dillərdə bir belə misal kimi çəkirlər bunu. Ancaq o mənzumədir ya, necə bir şeylə yazır. Yazır ki, bir müəllim olur, bir uşaq olur. Ata götürür uşağı qoyur, müəllimi yana dərs gəlir. Müəllim də tələbkar olur. Uşaq da oxumaq istəmir, biraz zirək uşaq olmur. Əfəl uşaq olur, təmbəl olur, oxumaq istəmir. Gəlir, dərs alır, müəllim dərs keçir, tələbkar olur, bu incir, bu Seyid Əzim yazır. Deyir, bu uşaq, deməli, təngə gəlir də, deyək. Bir günləri özü-özünə yoldan bəkdəb edir, ay Allah, bu müəllimi öldürsəydim, mənə canım qutarardı. Sonra ki, gedərdim özüm üçün istədiyim geyirləri gezərdim, yaşayardım, azad yaşayardım. Sən demə, müəllim yaxında olur, eşidir bunu bu səsini. Müəllim gəlir, yaxınlaşır, deyir, ay oğul, o nədir deyirsən, düz demirsən. Mən öldüm, qarğış eləyirsən mənim. Mən öldüm, atan gedib sən apıqacaq başqa bir müəllimin yanına. Sən elə qarğış eləyirsən, Allah sənə atıqı öldürsün. Sonra hara istən gedir, Seyid Əzim belə şeylər yazıb. Sonra hara gedirsən şeylər. Sonra bir dənə də var yazıb ki, deməli, Həzrət Əli Maviyyəyə bir qasid göndərir. Şehir nə yazıb, o mənzumələrdir bunlar. O da gəlir, deməli, məktubu götürür. Bir hörmətli yerirlər Həzrət Əlinin qasidinə, saqqalını yolurlar, bütün çıxarılır yerirlər. Qançıl olur, üzü sağa, bir hörmətli yerirlər. Həzrət Əli gəlir, uzaqdan görür, gəlir, saqqalını yolurlar, baxır, ona gülümsəyir. Deyir, ya Əli, ya Əmir Əmrəminin, mənə təhqir ediblər, deyib, yox, sənə təhqir eləməyib, bu zərifət edib, sənə təhqir eləməyiblər. Sonra ki, sən gələndə o qocaydın, sənə onlar lütf eləyiblər, cavan olmuş, behişdə adamlar cavan olacaq, sən bu dünyada onlar cavanlıq bəxş eləyiblər. Sonra Ali Əba əyləşib, yəni Seyid Əzimin nezmə çəkdiyidir, Ali Əba bir süfrədə əyləşir, Peyğəmbər, xanım Zəhra, ələləyissalam, İmam Həsən, İmam Hüseyin, xurma yiyirlər. Xurma yiyirlər, Peyğəmbər ələləyissalam yedigi xurmaları, tumlarını bizim dilimizdə elə eləyir ki, ələləyissalam hiss eləməsin, qoyur ələləyissalamın qabağına. Hər ki, sənin yedigi xurmanın tumları var. Xurma yiyirlik qutarandan sonra Peyğəmbər üzünü çağırır ələləyissalama, deyir ki, ya Əli, bax, görürsən ki, ən çox tum sənin qabağındadır. Sən çox xurma yiymsən. Görürsən, mənim qabağımda bir dənə tum yox. Ələləyissalama ilə zərəfət edir, deyir ki, ya Rəsulallah, sən tumu ilə yiymsən, tumunu da otmuşsan. Ələ, hava hamısı gülüşür. Yəni ki,
Seyid Əzim Şirvani könül açan mənzərələr var. Və hətta mən oxudum, deməli, bir nəsihət naməsi var, mən onu çapırt da elətdirmişəm. Bu danışdıqlarımı mən çapırt etdirmişəm. Həzrət Əli Zirvəsinə bir baxış kitabım var. Duayı Heydəri, Həzrət Əli Zirvəsinə bir baxış. Orada bir dənə gözəl, deməli, bələnçinə bir şeiri vardı onun. Hətta onun ərəbisini də salıb bu hədis kimidir, gəlib çıxıb bizə. Deməli, yazır ki, deməli, Seyid Əzim şeirlə deyir, mənzumədir. Deyir ki, Əli əleyhissalam gedirdi, sağ tərəfində xəlifə Ömər idi, sol tərəfində xəlifə Əbu Bəkir. Onlar ikisi, xəlifə Ömərlə xəlifə Əbu Bəkir, Həzrət Əlinə zərafət elədilər. Yəni, necə? Deməli, xəlifə Əbu Bəkirin də boyu hündür olub. Ömər xəlifənin də boyu bura. Əli əleyhissalam biraz bəsdə boy olub. Yəni, onlardan boyca biraz bəsdə olub. Orta boy olub da Həzrət Əli. Amma onlar onunla hündür olublar. Deyir, ikisi də gedirmiş, bir tərəfində Siddiq idi, Seyid Əzim yazıla. Əbu Bəkir idi xəlifə, bir tərəfində Ömər. Onlar ikisi zərafət elədilər Həzrət Əli ilə. Dedilər ona ki, ya Əli, düzdür, biz gedirik bu yolu, amma məsələn, sən boyda biraz ortasan, biz ucalıqda böyle səndən üstünük, yəni hündürboyik. Deyir, Həzrət Əli onlara bir belə cavab verdi. Onlar dedilər ki, hədisini ərəbcə salıb, Seyid Əzim salıb. Deyir ki, onlar dedilər ki, Həzrət Əli, əntə fi beynina kənuni lena. Onlar dedilər ki, sən bu lena sözünü yazanda ərəbcə. Həzrət Əli dedilər ki, yəni bizim deməkdir lena, biz. Yəni biz ki gedirik yol, bu söz yazılanda l hərfi də, yəni ki, böyük yazılır. N hərfi kiçik yazılır, nöqtə olur üstündə. Əlif də qabağında. Əlif də qabağında o da böyük yazılır. Biri özünü lam hesab elədi. Biri əlif. Biri də ki, əlif. Nun qaldı ortada, dedi, sən nun kimisən bizim yanımızda, biz hündürük ləna sözünü. O da Həzrət Əli deyil, onlara cavab verdi. Qalə illəm əkun fə əntüm la. Həzrət Əli deyil, onlara cavab verdi. Əgər ını, ki var söz deyilsin mən, ınının üstündən nöqtə geçsə, söz heç olacaq söz. Yəni, ınının üstündən nöqtə geçsə, o söz olur la. La. Lənadan ınının üstündən nöqtə geçsə, olur la. La da o deməli, yox, puç, heç nə. Gülüşdülər, xoşlarına gəldi. Gülüşdülər, dedilər, həqiqətən də sən Peyğəmbərin varisisən. Başladılar, təşəkkür eləməyə Həzrətə. Seyid Əzim Şirvanidə, hətta Seyid Əzim Şirvanidə, biz onu da deyə bilərik ki, Seyid Əzim Şirvani mərsiyyə ədəbiyyatında onun gücdü. Gücdü əsərləri var, mərsiyyələri var. Amma onu ilə belə, yəni ki, başqasına da qiymət verməyi bacarardı. Belə bir dillərdə gezən bir rəvayət var. Hələ ustadlardan da eşitmişəm mən bunu, bir yerdən oxumamışam, amma dildən eşitmişəm. Allah rəhmət eləsin, mənim həmkarım, şair, Ələmdar Mahir bir çox yaxud dost idim o ilə mən. Hətta neçə dəfə səfərdə də ona bir yerdə konferanslarda olmuşuq. Ondan da bununla eşitmişəm, o da bu söhbət edirdi. Belə bir rivayət gezir, danışan da mühüm adamdır, yəni olmuş əhvalatdır bu. Bir nəfər gəlir, Mirzə Ələkbər Sabir, gəlir bir nəfər şəxs olur, o ilə qarpız əkir şərikinə. Amma da eşidir ki, o adam da mömin adamdır. Həzrət İmam Hüseynin oğlu Əli Əkbərə məhəbbəti çoxdur onun. Gəl, deyir, mən eşidmişəm sən, Əli Əkbərə çox məhəbbətin var. Deyir, bəli. Deyir ki, sən Əli Əkbərə ki, məhəbbətin çoxdur. İstəsən, mən bir dənə mərsiyə yazaram Əli Əkbər haqqında, acaba bir şərtlə. Biz ki, şərikinə əkirik, qazanımız götürəcəyik. Sən mənə o götürülən gəlir, neçə hissəsini verərsən, əgər Əli Əkbərə bir mərsiyə yazsam, sən ona deyib, əgər yazsın, mən üç hissəsini sənə verərəm gəlirimizin, bir hissəsini özümə götürərəm, deyirəm, mən yazaram. Gedir Mirzə Ələkbər Sabir, bir dənə şeir yazır ki, məruf şeirdir ki, baxdı üçün Əkbərinin nizədə Leyla yüzünə, gördü zülfü tökülüb, çünki Şəbi Yeldə, bu mərsiyəni yazır. Bunu da qeyd edeyim ki, bunda da böyük, elə bir vacidəliyidir də bu əvvəldə, bunda da böyük hükmət var, ha, çox sözlər işlədim. Baxdı üçün Əkbərinin nizədə Leyla yüzünə, deyəm, məlumdur bu. Cənab-ı Leyla Əli Əkbərin anası oğlunu gördü, başını kesib vurur nizəyə. Gördü, zülfü tökülüb, çün Şəbi Yeldə yüzünə. Bu da Şəbi Yeldə sözünü işlədir. Və nə üçün işlədir? Sən bir gör, nə adı məna var, elə bir də birinci vacil əlgində. Gördü, zülfü tökülüb, çün Şəbi Yeldə bir gecədir il ərzində. Dekabrın 21-i. Həmin gecəyə Şəbi Yeldə deyərlər. Möhtəbər bir gecədir. Bəzi şərq aləmində, müsəlman aləmində, bəzi ölkələrdə o gecəni bayram edirlər. Şəbi Yeldə. Çünki o gecədə iki dənə xüsusiyyət var. Biri odur ki, ən qaranlıq gecədir. Ən zülmət gecədir o gecə olur. Biri də odur ki, ən uzun gecədir. Gör, indi
Mirzə Əkbər Sabri Əli Əkbərin zülfünü zil qaranlığa bənzədib Şəbi Yerdanı deməklə. Əli Əkbərin qara saçları, zil qaradır. Bir də uzundur saçları. Əli Əkbərin şəkilləri var. Çiyininə tökülən. Çiyininə tökülən. Peyğəmbər kimi. Peyğəmbər kimi. Görsən, odur Şəbi Yerdanı necə işlədib ki, onu ilə müqayisə edib ki, yəni onun da saçları yerində oturdub. Baba, götürüb gəlib verib, deyib ona ki, bir dənə söz deyim sənə ya, mən ədəbiyyat bilmirəm. Deməli, həmin şəriki. Özüm də Əli Əkbər aşıqıyam. Ancaq mən ədəbiyyat şeir bilmirəm. Mən nə bilim bunun gücünü, sənin bunu necə yazmışsan, yaxşıdır, zəifdir, mənim sənə al vermə deyər deyməz. Bunu mən necə bilim? Deyib ki, kime durursan sən? Bir adam desəm sənə, Mirzə Əkbər. Sən durur, deyib kim? Deyib, Seyid Əzim Şirvaniyə dur. Deyib, o nə danışırsan Seyid Əzim Şirvaniyə dur. Deyib, gəl, bunu qoyub məktubun içində hər şey. Yaz, göndər Şirvana, Seyid Əzimə. O, oxusun qiymət versin. Əgər yüksək qiymət versə, sən deyib, olmasa əyib yox mən. Bunlar bu şehri qoyur konvertə, yazı göndər Seyid Əzim. Bir müddət keçir, yəni Seyid Əzim Şirvana həqiqətən də ustad, qiymət verməyi bilir. Gəlir, gəlir. Məktub gəlir, bu da gəlir konvertə açır. O vaxt da qələm olmayıb, lelək olub. Görür ki, boş konvertdür. Bir dənə ağ kağız, bir dənə də lelək, qələm yəni. Lelək onun üçündə. Boş kağızda heç yazılmıyor. Şükür gəlir, deyir ki, məktuba cavab gəlib, mən boşa düşmürəm bura. Nə dedi, bir dənə konvertin üstündə bir dənə ağ kağızdır, bir dənə lelək, qələm yazır. O vaxt lelək nə yazırdı? Bax, görür ki, Sabir Mirzə Əfəsan gülümsəyir. Deyib, bilmirsən, deyim sənə, dedi. Deyib ki, o mərsiyəni oxuyandan sonra Seyid Əzim Şirvani, bu lelək qələmlə ağ kağızı ona görə göndər. Deyib, bu mərsiyədən sonra daha mən mərsiyə yazmaram. Bu ən güclü mərsiyədir. Bundan sonra nə yazsan Seyid, bu belə qiymət verir. Sən bir hindi kişilərin bir-birinə elmə, istedada verdiyi qiymətə bax. Yəni ki, onun qabağlamır, əvəzdən salmır, qiymətini dəqiq verir. Nuhələnin birisində o Fazilin adını çəkmək. Hə, onu dedim ha. Hə, belə orada. Deməli, bir mərsiyəsi var, məşhur mərsiyədir. Hər kəs ki, Hüseyin tək olmaz aşıq, zövqü, ələmi, səfanı bilməz, nuş eyləməyən meyyi bəlanı, keyfiyyət kərbəlanı bilməz. Ağlar bu əzadə hər zaman bəz, zər qədri bir zəri mükəlləz, iksir əzanı bilməyən kəs, xasiyyət kimiyanı bilməz. Bir turudur Kərbəla diyarı, Musa onun oldu bir qərarı, hər kəs tanımaz Hüseyin zari, tur üzrə olan liqanı bilməz. Bilsən, nə var bunun içində? Bunu hələ belə oxusa getsək, bu turun nə dəxli var Kərbəlayı deyib, bir turudur Kərbəla diyarı, Musa onun oldu, Musa getdi. Bunun Kərbəlayına nə demək istəyir burada? Yəni, burada demək istəyir ki, Musa Peyğəmbər ki, Tur dağına çıxdı. Tələb elədilər ondan ki, dinə Allah özünü göstərsin, biz inanayıq cəmaati. O da çıxdı, dedi, ləntəranı ilahi, özünü mənə göstər. Yox, o da dedi, Rəbbi ərini, sən özünü mənə göstər. Cavab gəldi ki, ləntəranı, sən məni görə bilməzsən. Amma necə oldu Musanın ürəyə getdi? Bir nur zahir oldu orada. O nur, təfsir alimlər yazır ki, Allahın nuru da ördü, Həzrət Əlinin nuru idi. Çünki Allahın nuruna kainat tabi eləməz. İmam Əlinin nuru zahir oldu. Qumru Dərbəndə dedi ki, Əlinin nuru bir zərrə təcəllə elədi turə, düşüb bihuş Musa 7 gün məsdə oldu taqətdə. Musa 7 gün getdi. Onu demək istəyir ki, bir turdur Kərbəladı yarı. Musa onun oldu bir qərarı. Hər kəs tanımaz Hüseyni zarı. Tur üzrə olan liqarı. Hər kəs İmam Hüseyni tanımaz. Tanamırsa, o bilməz ki, turda təcəllə eləyən kimin nolu, İmam Əlinin oğludur. Bunu demək istəyir. Gör, nə dəhşət insan. Yəhya qəminin deyir bəyanı. Bəh, bəh, bəh. Çün var idi nükdəyi nihani. Bilməz qəmi kahi kərbəlani, kim nükdəyi kafı hani bilməz. Yəhya Peyğəmbərin deyib, şəhid olub Yəhya Peyğəmbərin. Yəhya Peyğəmbərin bəyanı dör. Yəhya qəminin deyil bəyanı. Çünki Yəhya Peyğəmbərin başını kesiblər. Çünki Yəhya Peyğəmbərin başını kesiblər. Məsələsi də belədir ki, Yəhya Peyğəmbər o bütpələs patişah idi, qeyri-qanunu bir zina iş görmüşdü. Yazırlar bəzilər ki, öz qardaşı qızını, yəni ki, zorla özünə əyal eləmişdi. Başqa bir yerdə yazır ki, qardaşa da sağ ola-ola qardaşının arvadını zorla almışdı, əlində zina eləmişdi. Yəhya Peyğəmbər gedib buna etiraz eləmişdi. Və bunu ifşa eləmişdi ki, sən düz iş görmürsən, şəriyyətə əks iş görürsən. Ona görə də o qadının təhriki ilə Yəhya Peyğəmbərin başı kəsildi uşaq. Rəmmallar yığıldılar, dedilər ki, padişahı, bu Peyğəmbərdir, sən bu işi görürsən. Bunun qanından, Seyid Əzim bunu deyir burada. Deyir, Yəhya qəminin deyil bəyanı,
Çün var idi nükteyi nihani. Gizli nüktə var idi. Neydi bunu deyir. Deməli, rəmmallar atdılar, dilən bunun başını kesirsən, bunun nahal tökülür qanı. Bir qətrə qanı yerə düşsə, başlayacaq qeynəməyə dünyanı qan gölünə çevirəcək. Elə kesilsin ki, bir qətrə düşməsin. Qızıl teşdə Yahya Peyğəmbərin başını kesdilər. Elə oldu ki, bir qətrə düşdü yerə. Başladı qeynəməyə. Başladı qeynəməyə, qan yerdə qeynəyə. Dərya yaradır, ha, böyüyür də artır. Rəmmalları yığdı, dedilər ki, bu nədir? Qan qeynəyib, bütün dünyanı qan gölü bal. Tez çarə eləyin buna. Rəml atdılar, dedilər ona ki, o vaxtın biliciləri. Dedilər padişahı ki, əgər bu qan o vaxt yanar ki, onun hökmünə fitva verən şəxsin görəyə öldürülsün. Kimdən şübhələnirdilər, başladılar öldürməyə. Yəni, bunun qatili kimdir, fitvanı kim verib ki, bu öldürülsün? Bir qadın idi. Bu ölməsə, qan diyanmayacaq. Bunlar da bir millət dərli kimdir. Mən nağd adamı öldürdülər. Axırda gəldilər ki, o bir qadın ki var idi. Kimi öldürürlər, öyle qan diyanmır. Sayı var, hepsi nağd adam öldürürlər. Şübhələnə adam, bu ola bilər, bu ola bilər. Axırda gəldilər, o qadın ki var idi, o vermişdi fitvanı. O qadını ölən kimi qan diyandı. İndi deyir ki, Seyid Əzim ki, Yahya qəminin deyil beyanı. Çünki var idi nükteyi nihani. Çünki Yahya qəmində bir gizli nüktə var idi. Uçun heç kim bilmirdi, hələ adam da ölürdü, gedirdi ya. Hələ ki bilindi, qan diyan, onu deyir, gizlilik. Bilməz qəmi Şah-ı Kərbəlani, kim nükteyi kaf hani bilməz. İmam Hüseyn ələsəlamı tanımaz adam ki, o ta kaf ha ya insan. Məryəm suresində. Bu surədəki kaf Kərbəla deməkdir. Ha Kərbəlada olan həlak olmayı şəhid olur. Ya Yezidin zülmüdür. Ayin Əhl-i Beytin susuzluğudur. Ayin Sad. Sad da İmam Hüseynin səbridir. Onun batını mənası budur. Kafanın batını. Onu demək istəyir ki, kim ki o nüqtəni bilməz? Yahya. Bu yanda da nüqtəyi kafanı da bilməz. İmam Hüseynə də aid olan kafa ona aiddir, onu da bilməz. Müxtəsər. Çox gözəl bir mərsiyədir. Axırıcı bəndi içəyəm, yəni əsas bunu demək istəyirəm. Burada gəlib qutaran deyir ki, Fazil bu əzadə sinə dağlar. Seyyid o şəhər ümid özünüz ikinci salır. Fazili birinci misraya, ikinci misraya salır özünü. Gör, Fazil kimdir ki, çox adam bilmir Fazil kimdir. Və nə demək istəyir Seyyid Əzim şübhə? Fazil bu əzadə sinə dağlar, Seyyid o şəhər ümidi bağlar, hər kəs ki bu macerada ağlar, məhşərdə qəmi fədanı bilməz. İndi Fazil kimdir? Deməli, doğrudan da Seyyid Əzim çox möhtəşəm bir insan olub ki, Fazil dərbəndidir. Həm də onun adı Fazili Şirvanı da gedir. O vaxt Şirvan elə dərbəndə aid olub. O zonalar eyni zonadır, dərbənd Şirvan. Yəni, eyni adamdır. Adı bəzi yerlərdə Fazili Şirvanı gedir, bəzi yerlərdə Fazili dərbəndi. Eyni adamdır bu ikisi də. Ayətullah olub, böyük alım olub. Avzülüş, dərbəndi, Ayətullah kitabları onun... Özdə mücahid almış deyid olub, əlbəyxa müştəyid olub, kafirlərlə vuruşan zad belə, qüvvələ adam olub. Onu, deməli, Fazil Dərbəndi, demək, Kərbəlada yaşayıb, Kərbəlada yaşaymış. Orada Babilər olub, Babilər ona zülm eləyiblər. Hətta bir gecə onun övünə hücum eləyib, neçə nəfə adam, tək başına onlarla vuruşub. Belə qabağlarını alıb da dəf eləyib hamısını. Hətta üzünü də yaralıyıb. Yazırlar ki, onun üzündə yara da qalmışdı bələcəyilə. Əzilən yeri elə ömrünün çapıq kimi qalmışdı. Ancaq, sonra da fikirləşib, böyük Kərbəlada qalsam, ailəmə cəhəb ziyan vurarlar. Artıq muyla düşmənçiliyə eləyiblər. İmam Hüseynin yolunu alıb meydan ötür. Bu da məcbur olub, gəlib Kərbəladan İrana, Tehrana. Həmin Tehranda dünyasını dəyişəndə vəsiyyət edib ki, məni Kərbəlada apalıb dəfn edəyərsiniz. Əgər hasan imkan olsa, apararsınız. İmkan olmayıb, onu dəfn edəyiblər. 6 aydan sonra imkan olub, onun sümüklərini aparsınlar Kərbəlaya. Açıblar qəbri, götürüblər, görüblər ki, çürəməyib. Necə var ələ, hələ bir bu cür. Yəni, belə bir insan olubdur. Paşəs. Bəli. Ona görə də möhtəqid adam olduğuna görə, Əhl-i Beyt alim olduğuna görə, onu... Özündən qabaqsa. Biraz ona əziyyət verirlər. Şamaxıda o var. Ona görə Seyid Əzimə xəbər yayıb çatıb. Bizə alimi görə müdafiə edəsən axı. Özü müştəyiddir, müştəyid, naib imamdır. Ona görə Seyid Əzim qəzəblənib. Özü də ona əziyyət verənlər də Əhl-i Beyti görə veriblər. Əhl-i Beytin əleyhinə olan adamlar olub, Qədirxun söhbətini qabul eləməyiblər olar, buna tohin eləyiblər. Seyid Əzimə xəbər çıxıb, böyük bir şeirdir. Burada vurğulayır ki, həmin o adamlara, yəni müdafiə edir. Fazili dərbəndir. Gör necə.
Deyir ki, heç şey yoxdur ki, əlan, kəmakan sağı. Oldu hər əsrində bu nüktə nümayan sağı. Hər əsrdə Əhl-i Beytin düşmənləri baş qaldırır, onu demək istəyir. Əhl-i Beyt düşmənləri baş qaldırır. Hər əsrdə, hər dövrdə pis adamlar çıxır Əhl-i Beytə, pis sözlər deyirlər. Onlar üçün deyir. Bizə hər naibidir Fazil-i Şirvan sağı. Fazil-i Şirvanı bizim üçün naib imamdır. Allahın nümayəndəsidir. Əliv-i Ali, o sibdi Şəh-i Mərdan sağı. Kim onun haqqını qovm edər inkarı bugün? İndi adamlar kimdirlər ki, inkar edirlər onun haqqını? İndi qarış deyir, fikir bəhz edəsin. Deyir ki, Seyyida, kim ki hörər şiir-i xuda naibinə? Yəni, İmam Həzrət Əlinin naibi Fazil-i Dərbə. Kim ki hörür nə? İt kimi hörər. Kim ki hörər şiir-i xuda naibinə? Sən onun lənət oxa, ruhuna həm qalibinə. Lənət oxa, rəmin adamə. Qəzəbi izəd onun hazırına qayibinə. Allahın qəzəbi həm hazırına, həm qayibinə olsun. Baxma, dəhrin bu sifət xasirinə, xaininə. Dünyanın bu cüvət ziyan verəcəsi və xaininə baxma yenə. Al qələm, yaz onların həcbinə əşarı bu gün. Qələmi al, gör necə müdafiə eləyir Fazil-i Şirvanını. Ona görə orada onu əziz tutur. Həmin məsələ deyir ki, Fazil bu əzadı sinə dağlar. Müştəyid olduğuna birinci onun adıdır. Sonra deyir, Seyyid o şəhər ümidi bağlar. Gör, yəni bunu danışmaqda məqsəd bu oldu ki. Qədir bilən. O, həm qədir bilən də, həm də ki, oxucular da o adı eşidəndir, fikirləşərlə, Fazil, kimdir ki, ya Fazil belə qalır. Bir kəlmənin bu öyrədə tarixçəsi var. Bəli, tarixçəsi var. Bir də onu qeyd eləmək istəyirəm, Seyyid Əzim Şirvanının oğlunun qəbri bu zonadadır. Məşhur ki, hamı tanıyır Seyyid Əzim Şirvanın oğlunun adı Mir Cəfər olur. Cəfərəy Nuri deyir Seyyid, Cəfərəy Nəvrəsi deyir Seyyid. Bəli, əhsən. Deməli, bütün xitabları oğlunu olub. Cəfərəy Nuri deyir Seyyid, Qonçəy Nəvrəsi deyir Seyyid. Üləma haqqın, riayət qın, əhl elməyəm, şöhrbət qın. Demə bu kafər ol, müsəlmandır, hər kimin elmi var o insandır. Həmişə o başlayıb. Hətta var ki, deyir ki, ey oğul, Adəmi bikar xuş gələn bir odundur layığınlar. Burada güclü sözlər var. Deyir, bikar adam, işsiz adam. Bir quru odun necə deyil, layığınlar. Nar cəhənnəmin odudur ya. Dünya odunda odun xeyri var. Soğuk olayı yandırarsa istilik verir. Amma o od yox, o əzab verən oddur. Onu deyir, layığınlar. Bunu bizdən deyiblər, Əqdəm sənəti olmayan deyil, Adəm. Görünlədim. Hətta var hədisdir bu söz ki, deyir ki, Peyğəmbər əleyhissalam gəlir, bir cavan oğlanla rastlaşır, Peyğəmbər onunla tanış olur, soruşur adını filanını, o deyir, sənətin ödülü, deyir ki, sənətim yox. Peyğəmbərin halı deyişir, əhbal. Deyir, yar, deyir ki, olmadı ki, ya elmin olmalıdır, ya sənətin. İkisi də bir adamda olsa, onu öyrə Seyyid Əzim bunu çox gözəl bir formada çəkib nəzmə, deyir, ey oğul, Həzrəti Rəsulullah, oğlu Cəfərədir, Peyğəmbərimiz Allahın ruhu. Dedi, Əl-Kasibi, Həbibullah, Peyğəmbərimiz buyurub ki, kəsbikar adam, zəhmətkəş adam, Allahın dostu. Ənbiyalar həm əhl-i sənət idi, Peyğəmbərlərimizin hamısının sənəti var idi. Adəmin sənəti ziraət idi, Adəm babamızın sənəti əkinci idi. Oldu xəyyat Həzrəti İdris, İdris Peyğəmbər dərzi idi. Xəlqə ol elmi eylədi tədris, həm də müəllim idi, dərs verirdi. İki dənə sənəti var idi, biri dərzilik, biri də müəllim idi. Xəlqə ol elmi eylədi, dəxi bəzzaz idi, xəlili xuda. İbrahim Peyğəmbər bez satırdı, ağ bez. Dikməbənd idi Yunisi ziba. Yunis Peyğəmbər dükməbənd. Dikməbənd onu deyir, kostüm hazırlanır, düymə vuranı başqa olur. Hazırlanır, nasıl pəncəklər misal üçün, asılı düymə vuran başqa olur, işi düymə vuran. Dikməbənd idi, Yunis Peyğəmbər dikməbənd idi. Həzrəti Nuhdur, ey oğul Neccar. Nuh Peyğəmbər dülgər idi. Cəmi elmini o eyliyib İshar, ilk dəfə cəmi uzar. Sibdi İmran olub Şüeybə çoban. Musa Peyğəmbər, İmranlı oğlu, Şüeyb Peyğəmbərə çoban oldu. Oldu Davud Zəngər idi övran. Davud Peyğəmbər də zirək toxuyan idi Zəngər. İbni Davud, Davudun oğlu Süleyman. İbni Davud sənəti zəmbil, zəmbil toxuma idi. Zəkəriya kəlimbaf idi bil. İndi burada bir dənə bunu istəyirəm, deyim ki, göz Seyyid Əzim Şirvanı, onların necə sənətlərini, əmək, sənət, zəhmək. Tədqiq eləyib. Tədqiq eləyib, ha. Hətta orada bir dənə də yaxşı dedir ki, İbni Davud, Süleyman, həm Davud Peyğəmbər, həm Süleyman, həm Peyğəmbər olurlar, həm də padişah olurlar onlar. Həm Peyğəmbər, həm də padişah. İndi fikir var, o necə deyirdi ki, İbni Davud sənəti zəmbil, Davudun oğlu, Süleyman Peyğəmbər, Süleyman Pab, sənəti zəmbil toxumaq, nəyə görə?
Səbəbi nə üçün o boyda padişah peyğəmbər zəmbil toxuyub satırdı. Burada məqsəd var. Nəmr surəsində. Nəmr surəsində Quranda o qarışqa söhbəti. O ki, xəbər verir ki, Həzrət Süleyman göylə gəlir. Göylə gəlir, xalçanın üstündə külək olar aparır. Bunlar gəlib qarışqaların vadisindən keçəndə Quranda Nəmr surəsində. Keçəndə qarışqaların padişahı görür gəl, əmr edir ki, daxil olun qarışqalara yuvamıza. Əmr edir, daxil olurlar, ses gedir, çatır Həzrət Süleyman qulağına. Bad-ı sabah, təfsirdə yazılır bunu. Ki, Süleyman küləkə əmr edir ki, boyun aşağı məni. Külək oturdur bunları xalça, deyir, əmr edir ki, qarışqanın padişahını çağırır. Ulanın dilini bilir, axı Süleyman bəyə, həm insin, həm cinnin dilini bilir. Çağırır, qarışqa gəlir. Qarışqa gəlir, deyir ona ki, sən gördün ki, mən gəlirəm göydə, mənə nə hesab elədin, yırtıcıyam, nəyəm mən, belə qorxuluyam mən ki, əmr edirsən qoşunumu girsinlər, qoy əli görsünlər, məni ziyarət edirsinlər. Nə hesabı, deyir, yox, mən bu barədə pis mənada demirdim, deyir, mən bir dənə əmr verdim, girin ki, üç dənə şeyə görə. Deyir, nədir? Deyir, birinci odur ki, sən şahsan, göydə gəlirsən, biz yerdəyik. Sən cahı cəlalla gəlirsən, əzəmətlə, qulluğunda. Mənim qoşunum qarışqalar, hamı sadə zəhmətkeş. Fikirləşdim ki, mənim qoşunum qarışqalar, sənin cahı cəlalımı görsələr, Allaha ibadətdən süst olarlar, qalarlar. Dedim, qoy gör, biri budur, ikinci nədir? Deyir, səni göydə götürən Allahın əmridir. Onun təqdiri ilə gəlirsin. Fikirləşdim, bizim üstümüzdən gələndə Allah rəyini deyişdi, bir də gördün. Küləkə dedi ki, dağ qulluğa, düşücə suqalar gəlib, üzrə yağızın altında sınar. Bu iki. Üçüncü də budur ki, sən də şahsan, mən də şahım. Sən bütün dünyanın şahı, peyğəmbər. Mən ancaq qarışqaların şahıyam. Sən hətta bizim də padişahım. Qoşunumu yoxladım. Əmri, girin, görün, mənə qeydən olacaq ki, öz qoşunu girmirəm yuvaya, səndən böyükü gəlir. Onu yoxladım, gördüm ki, mənə qeydən olmadı. Süleyman peyğəmbərin çox xoşuna gəldi. Dedi ona ki, əhsən. Sonra ki, çox ağıllısan sən. Dedi ki, həm ağıllıyam, həm qənaətçiləm. Dil-dil ötürək, o Peyğəmbər bir dənə deyir, 5 dənə bu deyir. Deyir, həm ağırlıyam, həm qənaətçiləm, həm də tez-tez gedənəm. Qarışqlar sürətlə gedir. Süleyman Peyğəmbər deyir, ağırlı olmayıbı nədən bilim? Dedi, başımın yekəliyindən, qarışqan başı yekəliyindən. Dedi, qənaətçilə var deyib, belimin naziliyindən. Əyağlamın da ki, rizə-rizə olmayıbından, bilgin sürətlə gedməyib də, əyağım bərə rizə-rizə. Dedi, xoşum gəldi, sən gəl yanma. Deməli, Süleyman Peyğəmbər ayaqsızda danışır. O yerdə də axı, əlini zatı, gəl bura yanma. Qarışqı Süleyman Peyğəmbərin ayağından gəldi bələnçinə, bədəni ilə bədəni. Gəldi, oturdu özündə. Oturan kimi sürüşdürdü özünü saldı yerə. Saldı yerə. Süleyman Peyğəmbər dedi ki, bu nə hərəkətləri isə? Mən sənə yanma çağırım, sən... Dedi, yox, bağışda məni. Oğucuğun içində başım gicəlləndi. Dedi, necə yanı bəyəm? Dedi, əlin çox pisi verir Süleyman Peyğəmbərə. Yəni ki, sən Beytülmaldan yiyirsən, sənətin yoxdur. Seydəzim onu deyir, İbn-i Davud sənəti zəmbil. Yəni ki, Davudun oğlu Süleyman Peyğəmbər o gündən ki, qarışqı ona bildirdi, o başladı zəmbil toxumağa. Zəmbili toxuyurdu, satırdı, daha Beytülmaldan yemirdi. Bir də o nəmlün, qarışqanın, indi burada Allah Füzulun da qəni-qəni rəhmət eləsin, belə bir misal çıxır, bu yazılmıyor bəncə. Biz qarışqı haradan bilirdim onu. Bu, haradan bir, deyir ki, Füzulu onu cavab verir, deyəcəm idi sənə. Ol şəhənşəh ki, əgər bir mura qılsa iltifat, yəni Həzrət Əli, bir dənə qarışqaya iltifat eləsə, mur yüz hökm ilə Süleyman üstünə sultan olur, fikirləsin. Necə açıb bu, həmin bu mövzunu açır. Deyir ki, Ələl-İslamın nuri bir dənə qarışqaya iltifat eləsə, qarışqaya gedib Süleyman üstünə patişahlıq edəcək, hökm verəcək ona, necə ki, verir. Müxtəsər ki, dedi ki, qabul elədi ondan və ondan sonra da başladı. Seydəzim onu deyir. Göz, bu nə qədər söhbət çıxır Seydəzim bir dənə misrasından. Hələm onun ardı var, ha. Buraya can kifayət danışdı. Həzrətin sənəti ticarət idi. Bizim Peyğəmbərimizin sənəti ticarət, halal ticarət idi. Dahi o şəh əhl sənəti idi. Həm də sənət sahibi idi o. Özünün də sənəti var idi ticarət. Çox zaman o sərvər ikonin, Çox zaman iki dünyanın ağası, Peyğəmbər, öz əli ilə tikib satardı nəlin. Nəlin biz şapşapa deyirik də. Peyğəmbər sana nəlin, pikar vaxtlarında nəlin düzəldi, xoxuyurdu, tikirdi, satırdı, u ilə dolanırdı. İndi fikir verirsən, bu sənətdir, elmdir, Seydəzin bütün sahibəyə adının da çox hərtərəfli insan olduğuna görə bir
əhvalat düşdü yadıma, onu hələ bildim, özümə borc deyim. Şah Abbasın vaxtında Şah Abbas bir qızı istəyir rivayətlərdə. Ya, ama bu sənətə görə deyirəm. Yəni doğrudan da elmin, sənətin insana xeyri var. Qız gözəl bir qız olur, azı kasıb qız olur. Qız hər vermir deyib, qəbul eləmir. Deyir, şah düşün sənətim nədir? Gedər amına. Şah Abbasın gəlib deyir, şahın sənətini, o şah, sənətim şahdır. Deyib, yox, onda getmirəm. Sənəti olsa gedər. Əgər məni həqiqi istəyirsə, getsin bir dənə sənət seçsin, sənəti olsun. Şah Abbas doğrudan onu həqiqi istədiyinə görə gedir sənət seçir özü üçün bir dənə xalça toxumaq. Öyrənir, sonra da xəbər göndərir ki, biz öyrənmişəm, toxuyuram, sənət bu. Bu da evlənir ruhuna qız. Günlərin bir günü Şah Abbas təğyiri libas olur. Çıxır o vaxt padşahlar, giyimləri dəyişirlər bazarda, küçədə, cəmaatı içində gezir. Görək, cəmaat şahın haqqında nə söhbət edir? Tərifləyirlər, pisləyirlər, tanamasınlar onu da. Deyir, gəlir, təğyiri libas olur, gəlir şu cəmaat Şah Abbas, birdən quldurlar yolda cəmaatı, adam uğrayanlar, olu bax o dövrlərdə. Ha, adam quldurlar, uğrayırmış adamları, soyurmuş, bunları tutublar. Bilmirlər, kimdir, şah, ah, başqa giyim dedi, dərviş baltarı. Tutublar bunları, neçədən hamısını birbaş zindana. Zindana salandan sonra bir başlayıblar. Deməli, görün necə sənət, elm elə bir şeydir ki, alimdir, sənətkardır, onun üçün həmişə necat var. Sonra da gəlib zindanda başlayırlar, sənətin nədir, filan şey, hamından istifadə edirlər. Bən nədir, gedim ona ev tiksin, üstündə nəzarət də. İstifadə edirlər, pul qazarlar bununla. Sənətin nədir, toxucu, xalçı toxuyurlar. Gedin, ipsaf var mı buna, toxucu aparayı satayım, özünə də bir çörək. Deməli, həm özü salamat qalır, həm də onun sənəti. Ha, sənətin nədir, yox, mənim sənətim yox, deyəni, döy, 5-6-dan şapalağı vurun, çəkin buna. Heç nəyə xeyrin var, boş çörəyimizi yiyicisən. Bunların biri də dərzidir, paltar tikicək, biri toxucudur. İstifadə edəcək, satıcək, özünə də çörək var. Sən heç nə, bak, görürsən, hər yerdə dökülür. Sənət, elm, vacibdir. Bu ki, deyir, o gödürlər bunun üçün bir daha bu qəşəng toxuyur, ifsad alırlar, sağ, nə lazımdır, apab, satırlar, pul da əldə edirlər, sağ ol, yaxdı sənətkarsa. Bu səfər bir dənə, indi sənətin xeyrinə, bu səfər bir dənə güclü, bunlara deyir, filan iplərdən alın qiymətli. Deyir, bunu ancaq aparın şahın sarayına. Şah Abbas axtarırlar, yoxa çıxır, bilmirlər o, Şah Abbas zindandadır. Aparın şahın sarayına. Bu qiymətlidir, bunu ancaq şahın həyat yoldaşı ala bilər. Bu bilir ki, şeydə, ilmələrdə kodlar var. Artıq orada elə bir şeylər eləyib ki, baxan kimi yoldaşı bilcək ki, bu onun toxuyub. Neysə ki, götürüb gəlirlər Şah Abbasın sarayının qabağında. Ay, xalçalan, xalçalan, eşidir. Bilir ki, ha, şah itib, neysə bu xalça para oldu. Tez düşürdüyü nədir, baxır, alır, uyan, görür ki, Şah Abbasın toxuduludur. İlmələr var da orada. Neysə ki, deyən alıram. Alıram, çəkib çağırıblar içərə, əmr vəyib tutun bunları, satanlar tutublar, kim toxuyub bu xalçanı zindanda. Neysə, açıb açıb, bir dənə sənəti olmayı onu salamat qaldırır, bəlkə də onu öldürəcəkdilər. Yəni sənət elin, hal həyatda insan yaşayır, onun üçün doğrudan da necatdır, həm də onun üçün. Hacı, o Mir Cəfər ağan, o bu zonaya gəlib çıxmaqlı, Şamaxıdan, o çıxıb bir dövrdə. Pəna götürüm bu zonaya. Bəli, bu zonaya pəna götürüm. Bir də onu qeyd edirəm ki, mən məktəbdə oxuyurdum o vaxt. 7-ci sinifdə oxuyurdum. Məktəbə mən bilmirdim ki, Seyid Əzim Şirvanın oğlu Mir Cəfərin qəbri bu zonadır, mən onu bilmirdim. Məktəbdə eşitdim. Məktəbdə eşitdim ki, dedilər ki, yazıçı Əzizə Cəfərzadə bu zonaya gəlib Cəfərin qəbrini. Deyir, Cəfər ki, Seyid Əzimin oğlunun qəbri. Onunla məktəbdə biz eşitdik, bildik. Sonra da mən getdim özündə. Maraqlandım, tapdım qəbri, gördüm həqiqətən də Mir Cəfər, Seyid Əzim oğlu qəbri bu zonlududur, qəbristanlığında. Və sonra elə bu qərara gəldim, mənim də Əzizə xan Cəfərzadə ilə professor idi, yazıcı idi, gözəl insan idi. O ilə də bir dostluğumuz var idi, həmkar idi yazı pozisiyində. Çox yaxın idi. Mənə bir gün dedim ona ki, bir dənə Seyid Əzimin oğlu Mir Cəfər üçün istəyirəm bir dənə tədbir eləyim. Çox adam bu zonada da heç bilmir ki, Mir Cəfərin qəbri bu zonada deyil, bir onun üçün yubiley eləyir. Dedi, çox gözəl olar. Birdən eləsən, mən sənə özüm də gələrəm, alimlər də götürərəm, hətta sənə ünvan verərəm, deməli, Mir Cəfərin nevələri var, nəticələri, nevələri, şəhərdə övləri var. Sonra ki, Mir Cəfərin öz oğlu olur, Mir Mustafa. Bu Mir Mustafa nə adı sağmış, gəlib gedirmiş qəbrini. Sonra o da rəhmətə gedir, daha
onun neveleri daha indi cavandırlar, çox şeyler bilmirlər. Adres verdi, ben getdim bütün nevelerine görüşdüm, zılar edim. Hamısını dedim, mən filan kesem, sizi de davet edirəm yubileye. Doğrudan geldiler, hamısı qohum, ərabi, bir nağıl, bir ailə çoxlu. Neve, neticə, hamısı. Bu zonada bir iqlim mədəniyyət evi var idi. O da böyük bir təntənəli bir. Hətta Şamaxıdan da nağıdı, qonağı, qarav, Şamaxın axındı var idi. Hacı Mustafa, Qafqaz müsəlmanı, ruhani dağısının qazısıydı, rəhmətli, yaxşı vaiz idi. O da dəvət eləmişdim, gəlmişdilər. Gözəl bir, böyük bir tədbir keçirdik və çox adamlar da bilmirdilər ki, Seyid Əzimin oğlu Mir Cəhfərin qəbri bu zonadadır. Çox adam da bildi, məlumatlar yayıldı. Belə rivayet edirlər, müxtəlif bir rivayetler var. Şəkildi də orada bizdə. Ha, Mir Cəhfərin bəli. Hətta mən onun, deməli, Mir Cəfər ağanın mezarını təmir elətdirdim. Bu şekilde getdim, onun nevələrindən aldım bu şekilde. Sonra götürdüm bu şekilde də onun mezarını vırdım. Başdaşısının üstüne vırdım bu şekilde. Çox adam heç bunun şeklini də görməmişdi. Və çox da maraqlıdır ki, bu zonada onun bir kitabxanadan bir kitabı da mənim əlimə keçdi. Mir Cəfərin bu kitabıdır. Bu kitabdır. Bu kitabı onun öz oğlu Seyid Əzim Şirvanın əksidir. Bunu Mir Cəfər ağa özü çap elətdirib, Seyid Əzimin divanıdır bu. Əski əlifbanın. 1901-ci ildə çap elətdirib bunu. 121 il bundan qabaq. Əhsən, 121 il bundan qabaq Seyid Əzimin bütün qəzəlləri, külliyatı hamısı buradadır. Burada tarixlər filan hamısı yazılıbdır. Yəni ki, bu da bir doğrudan da bir sənət əsəri, bir yadigar, bir arxivdə saxlayıram bunu Seyid Əzimə. Çox gözəl burada. Mənzumələri, qəsidləri var. Belə rivayet edirlər ki, yaşlılardan işitmişik. Yəni, məşhur bir sözdür. Seyid Əzim Şirvani Necəfdə oxuyanda bizim bir Necəf alimimiz olub, Axund, Əbasəlt Axund o vaxt Necəfdə təhsil alıb. Orada Seyid Əzim Şirvani ilə tanış olub bir mədrəsədə. Seyid Əzim Şirvani az oxuyur burada. Yəni, çox oxumuyor burada. Neçə az oxuyur, bir neçə müddət oxuyur. Yəni, bəzən biz deyirik 25 il, yəni 25 il təhsil almayıb burada, bütün oxumayıb. O bir müddət oxuyub, bir neçə il oxuyub, sonra bəzi məsələlər var, özü də yazır. Niyə görə təhsilini, amma onun öz, deməli, külliyyatında var. Mən o tərəflərə toxunmuram, səbəbləri nə üçün ki, bu yarıda gəlib özü şeirlərinə yazır. Amma işim onlarda yoxdur, orada bizim bu zonalı Əbasəl Axınla tanış olub, orada ona deyib ki, bir-birinə tanı, deyib, mən bu zona Xəzərin sahilindədir. Havası yaxşıdır. Mir Cəfərin də ürəyində xəstəlik olub. Həkimlər də ona demiş ki, get dəniz qırağına yaxın yerdə yaşa. Səhərlər get dənizə, gün çıxmamış, lan yod var havada. Sənin üçün, səhhətin üçün yaxşıdır. Ha, neysə, ha, o gəlib, deməli, Seyid Əzim Şirvani gəlib, Axund, deməli, Əbasətlə görüşüb və deyib oğlumda belə bir, öz bağından bir hissəsini, həmin Axund ona bağışlayıb, Seyid Əzim Şirvani. Bağışlayıb. O da verib öz oğluna. Mir Cəfər də gəlib, həmin burada. Əbasəd Axundun atasına bağışladığı bağda məskunlaşıb. Hay sol, hay həsən. Ha. Deməli, məskun. Sonra da elə olub ki, Mir Cəfər də ailəli olub, özü seyyid, həyat yoldaşı seyyidə. Neçə dənə uşağı olub, 5-dən 6-dan uşağı olub filan. Sonra ki, xeyləm də yaşayıb, mənim 80 neçə yer yaşayıb, yaşda xeyləm yaşayıb. Sonra da ki, elə olub ki, vəsiyyət edib ki, daha mən öldüm, Şamaxı aparmayın məni. Bu yerin cəmaati, qonaqpərvər, insanpərvər. Mən burada rahat yaşamışam, həmişə hörmət görmüşəm. Hələ məni burada bastırın, ailəmi də yanımda. Mir Cəfər dəfn olunub, həyat yoldaşı, uşaqları hamısı bir yerdədir. Bütün ailə bir yerdə dəfn olunub. Çox, bunu da hələ çox adamlar da bilmirdilər. Yəni, mən kitabda yazmışam, yaşamaq, yaşatmaq, yaradmaq kitabım var. Orada bunu yazmışam. Amma hətta mənə elə adam rast gəlib ki, Şamaxının özündən Profesor rast gəlib, yazıcı kitabları var. Soruşmuşam ondan ki, bəs ki, biri sən Mir Cəfərin qəbri ardıdır, deyir, Şamaxıda. Deyirəm ki, tanımış adamdır, profesordur. Deyirəm, yox, bu zonadır. Ya, olub, deyirəm, amma bu zonadır. Şəkilini də göstərmişəm. Sonra gəlib həmin o şəxs gəlib özü də ziyarı. Yəni, deməyim odur ki, hətta elm adamları, o ki, qalsın ki, beləsinə, sadə insanlar, elm adamları çox ses bilmirdim onu. Amma bilik yaxşı şeydir də, yəni belə bir tarix zona ilə bağlı. Allah rəhmət eləsin ağanı, deyir, Seyyida eyləmə övsaf əlidən qeyri, ömrüvi sərf eləmə hər yetən əfsanə üçün.
klasiklerimiz, ədiblərimiz, şairlerimiz ömürlerini qiymətə, dəyərə satıblar, dəyərə değişiblər, ömürlerini gözəl yolda, Allah yolunda, vətən yolunda, xalq yolunda, öz xalqının, millətinin mariflənməsi yolunda. Özdə Seyid Əzim ağa elə bir başqa mövzuya keçid alardıq, əgər bizim imkanımız olsaydı, Azərbaycanda ilk müasir məktəbin təşkilatçısı, eyni məktəbdə 4 fəndən təkcə özü şagirdlərə dərs deyən fədakar müəllim, marifpərvər insan, böyük Rəbbani alim, dünya elmlərindən xəbərdar olan bir şəxsiyyət, müasir cəmiyyətə böyük töhvələr verən bir şəxsiyyət, Allah ruhunu şad eləsin. Həqiqətən də o ağa ömrünü əfsanələrə yox, heçə yox, böyük qiymətə ömrünü dəyişib, bəxş eləyib, fəda eləyib və bugün də xalqımızın yaddaşlarında böyük bir şəxsiyyət kimi qalmaqda, yaşamaqlıqdadır. Əziz, hörmətli dinləyicilərimiz, sizi Allaha əmanət edirik. İnşallah gələn görüşlərdə, gələn verilişlərdə görüşənə dək sağ olun. Sizi Allaha əmanət edirəm.